Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Düşünürlər ki, onunla puluna və yaxud nəyinə görəsə ailə qurmuşam. Xeyr, mənim ondan öncə hər şeyim var idi. Hər şeyi kənara çəkib onu seçmişəm. Yeni Sabah az xəbər verir ki, bu sözləri müğənni Şəbnəm Tovuzlu Ağ televiziyasında yayımlanan onun sirri verilişində qonaq olarkən deyib. Həyat yoldaşından danışan ifaçı onu çox sevdiyini bildirib. Hər qadına bu cür sevgi arzuluyuram. Qarşısındakı insana həm sevgi, həm də dəyər verir. Onu qoruyub. Çünki sevib ailə qurmuşam. Bəzən düşünürlər ki, onun puluna və yaxud nəyinə görəsə ailə qurmuşam. Xeyr, mənim ondan öncə hər şeyim var idi. Hər şeyi kənara çəkib onu seçmişəm. Bunu hamı bilir. Allahım şahiddir ki, onu dünyalar qədər sevirəm, deyə bildirib.